Deməli, bu günləri mən sizə dərsdə keçdiyimin davamını keçəcəm. Davamını necə uşaqlar? Dərsdə bəziləriniz başa düşdü, bəziləriniz başa düşmədi. Amma gələn dəfə mən heç o bəzilərin başa, bəzi başa düşməyənlərin də başa düşməsini istədiyim üçün bu videonu çəkirəm. Çünki tarixin başlanğıcı eranı, bizim eranı başa düşməkdən başlayır və təqvimi. Mən bugün sizə miladi təqvimi keçirəcəm. Dərsdə də dediyim kimi miladi təqvim hansı təqvim idi uşaqlar? Özünüz cavablayarsınız. Mən də deyirəm İsa Peyğəmbərin anadan olmasından, yəni 1-ci əsrdən götürülən təqvimdir uşaqlar. Mən bir ədəd oxu çəkdim, məktəbdə də çəkmişdim, amma ortaya 0 yazmışdım. Amma bu dəfə öz çəkdiyimə 1 yazdım. Çünki 0 deyə bir əsr olmadığı üçün, il olmadı, əsr yox, il olmadığı üçün, əslində bu ildir, bir il. Birdən başladım, ta ki 2022-yə qədər. Baxın, il gəlib birdən 2022-yə qədər. Düz, yəni deməli, miladi təqvimimi götürmüşük biz birinci ildən, ta bugünə qədər gəlib çıxmışıq. Çünki bizim işlətdiyimiz təqvim miladi təqvimdir, uşaqlar. 2022-ci il daha sonra arta-arta gedəcək. Deməli, uşaqlar, miladi təqvimə deyirik bizim era. Yəni, birdən başlayan, arta-arta gələn illər nədir? Bizim eradır. Düzdür mü? Daha sonra birdən əvvəlki illər də var axı. Yəni, İsa Peyğəmbərin anadan olmamışdan əvvəlki illərə biz deyirik nə? Bizim eradan əvvəl, yəni bizim eradan əvvəl baş verən hadisələr, uşaqlar. Və mütləq bunu qeyd eləməliyik dərsdə, məsəl üçün, hər hansı hadisəyə mövzu danışırsınız. Orada bizim eradan əvvəldən söhbət gedirsə, tutaq ki, deməlisiniz, bizim eradan əvvəl 75-ci ildə bu hadisə olub müəllimə. Yəni, bu bizim eradan əvvəl olduğunu bildirməlisiniz. Bizim eradan görürsünüz, məsəl üçün, bizim eradan əvvəl 100-cü il, düzdür mü? Bizim eradan əvvəl 100-cü il uşaqlar başlayıb 100-dən azala gəlib 1-ə çatıb. Deməli, bizim eradan əvvəl azala gəlir ta bizim eraya qədər. Və bunun başlanğıcı harada biz bilmədiyimiz üçün deyə bilmirik. Amma bitəcəyi miladi təqvimin bitib və davam edəcəyi tarixi deyirik 2022 və bundan sonrasında davam edir. Başa düşündük mü bizim era və bizim eradan əvvəli? İndi keçək nəyə? Əsir, era və milliliyə, rübə. Uşaqlar, mən bayaq izah eləmişdim, video düzgün çəkməmişdim deyə yarım dayandırmalı oldum. Ona görə bu yazılar qalıbdır. Deməli, uşaqlar, məktəbdə dediyim kimi, minillik min ildən. Əsir 100 ildən ibarətdir. Yəni, minillikdə 1000 il olmalıdır. Əsirdə 100 il olmalıdır. Tutaq ki, 1221 deyirəmsə, burada 1221-də həm 1000 var, həm əsir 100 var. Deməli, 1200 özü 12 dənə 100-ün toplamasıdır. Amma içində bir dənə 1000 var. Sonra rüb dedikdə, rüb isə 25 ildən ibarətdir. Elə bir əsrin 4 yerə bölünməsidir. Yəni, bu o deməkdir ki, 4 rübümüz var. Birinci rüb 1-dən 25-ə qədər. İkinci rüb 26-dan 50-yə qədər. Dərsdə də demişdim. Üçüncü rüb 51-dən 75-ə qədər. Dördüncü rüb isə 76-dan 100-ə qədər uşaqlar davam edir. Uşaqlar, demək, dedim ki, bir əsim, baxın, bunu silədəm, niyə görə siz özünüzə tapasınız. Bizim eranan, eradan əvvəldə əsrindən minilliyi tapmaq eynidir. Amma bir dənə rübdə fərqli cəhət var, indi onu bir yerdə baxaq. Uşaqlar, bizim eradan əvvəl 325-ci il, demişdim, əsr nədən ibarətdir? 100 illərdir, 100 ildə. 325-də görək nə qədər 100 var? 3 dənə 100 var. Düzdür mü uşaqlar? Təklik, onluq, bu da yüzlük. Deməli, 300-də 3 dənə nə var? 100 var. 3 dənə 100 tam var da, düzdür. 3-ə keçib 25-də əlavəsi var. 3-ə keçib neçənci 100-ə? 4-cü 100-ə. Bu deməkdir ki, 325 4-cü əsrdir.
Sonra uşaqlar 325 hələ minə çatmayıb. Deməli hələ bir dənə min yoxdur. Bu o deməkdir ki, bu hələ birinci min illikdir. Birinci min illik. Gəlin görək rübü nədir? 25 neçənci rübdür uşaqlar? Birinci rüb. Bunu da bildiniz. Daha sonra gələk. Bizim meyr ayla demişdim ki, bizim meyr ayla eradan əvvəl fərqlənir demişdim. Bir dənə də bizim meyr ayla 2022-ci il bizim meyr ayla düzdür. Bugünkü təqvim. 2022-də uşaqlar bunu da silin. 2022-də 2 dənə baxın, yenə deyirəm, təklik, onluq, yüzlük, bu da minlik, neçə dənə min var deməli? 2 dənə. 2 dənə min var. Yəni 2 dənə minin toplamasından 2 min adını. Düzdür mü? 3-ə keçib nəyə? 3-cü min illiyə. Deməli 2022 neçənci min illikdir? 3-cü min illikdir. Daha sonra əsrinə gələk. Təklik, onluq və yüzlük. Neçə dənə yüz var deməli bunda? 0 yüzlük mərtəbəsidir də. Deməli, 0-dan əvvəli götürürük bir yerdə olur 20 dənə yüz var. Neçənci yüzə doğru gedir? 21-ci yüzü tamamlamağa gedir. Deməli, bu neçənci əsrdir? 21-ci əsrdir uşaqlar. Sonra 21-ci əsrin neçənci rübüdür? Bu 21-ci əsrin birinci rübüdür. Bildikmi bunu da? Gəlin görək, eradan əvvəldə nə fərq var uşaqlar? Eradan əvvəl və yazmışam bura, bunu da silirəm. 685, düzdür mü? Eradan əvvəl 685, əsri və minilliyi eyni tabi. 685 hələ 1 min tamam olmayıbdır. Deməli, bu hələ birinci minillikdir. Daha sonra, tutaq ki, 685 neçənci əsrdir? Təklik, onluq və yüzlük. Deməli, neçənci əsrdir? 6 dənə yüzümüz var. 7-ci yüzə doğru gedibdir. Eradan əvvəl 7-ci əsrdir. Baxın, görürsünüz, mən deməyi unutmadım. Eradan əvvəl 7-ci əsr. Daha sonra 7-ci əsrdə dedik, 685-ə baxaq, 85 hissəsinə görə bu neçənci rübdür. Görürsünüz, 85 4-cü, yəni 76 ilə 100 aralığına düşür, düzdür mü? Amma eradan əvvəldə biz onu 4-cü rüb götürmürük. Niyə uşaqlar? Çünki eradan əvvəlin başlanğıcı 700-dən gəlib çıxıb da 685-ə, düzdür mü? Başlanğıcı 700-sə, bu deməli 700 eradan əvvəl üçün 1-dir. Və 1-dən 25-ə qədər neçənci rübüydü? Birinci rübüydü, düzdür. Sadəcə eradan əvvəl azala-azala, yəni çox olsa da, çox görünsə də azala-azala gəlir də, düzdür. Yəni 85 eradan əvvəl üçün, necə deyim, 15-dir. Başa düşdük. Ona görə 4-cü rüb olur 1-ci rüb əslində. Sizə demişdim ki, necə yadda saxlayasınız? Tutaq ki, çətin gəlir də bunu azala-azala gəldiyini başa düşmək. Demişdim ki, 600 baxırsınız eradan əvvəldir. Bunu bizim erayla rübünü tapırsınız. Tapdı 85 4-cü rübdür. Demişdim ki, 4-cü rüb əvəz eləyir 1-ci rübü. Virgül. Birinci rüb, əgər məsələn, eradan əvvəl bir hap tapdın ki, bizim eraynən birinci rübdür. Birinci rüb, onu birinci rüb yox, dördüncü rüb götürəsin. Sonra baxdın ki, ikinci rübdür bizim erada hadisə. Bizim eraynən ikinci rübdür. Tutaq ki, mən burada bir misal yazım. Tutaq ki, 628, düzdür mü? Baxanda 28 bizim eyrayla neçənci idi? İkinci rübdür. Amma sən bunu 2 yox, 3 götürəsən. Çünki əslində bu 700-dən yola çıxıb 628-ə çatdığı üçün, baxın, tərsinə gətirib saysan, 700-dən 28-ə qədər görəcəksən ki, o hələ neçədir? Deyim da, 28, 60 Yox, 72-dir. 72. 72 də düşür hansı rübə? 3-cü rübə.
Ama bu burada 28'dir. Deməli 2 il bizim evrənin hesabladığın gördüğün ikinci rübdür. Ama 2 keçdi 3'e. Sonra 2'ni 3 elədim. 3 isə keçir 2 olur. Bizim eradan əvvəldə. İnşallah bunu da başa düşərsiniz uşaqlar. Aha. Sonra uşaqlar, mən sizə demişdim ki, dərsdə bizim eradan əvvəllə bizim eranın, məsəl üçün 100-cü il, bizim eradan əvvəl 100-cü ildə bizim eranın 35-ci ili tutaq ki, biri bizim eradan əvvəldə baş verib, biri isə bizim erada baş veribdir. Bizim eradan əvvəldə bunu 30 eləyək. Bizim eradan əvvəllə görürsünüz, bizim era arasında nə qədər fərq var. Biri bizim eradan əvvəldə, biri bizim erada olan hadisə arasında sizdən nə qədər il keçdi. Məsələn, bizim eradan əvvəllə, bizim eradan tutaq ki, 30-cu ilə çatana qədər nə qədər il keçdiyini bilmək üçün nə eləməliyəm? Gördüyünüz kimi toplamalıyam. Əgər hər ikisi də bizim erada olubsa və yaxud da hər ikisi də bizim eradan əvvəldə olursa, onda çıxırıq. Bax, bu nə deməkdir? Məsəl üçün, bizim eradan əvvəl 20-ci il. Bizim eradan əvvəl 2022-ci il. Görək, 2022-yə gələnə qədər, nə qədər 20-ci ilə 2022-ci ilə arasında nə qədər fərq var. Onun üçün 2022-dən 20-ni çıxacaq. Çünki hər ikisi də bizim eradadır. Eyni ilə bu bizim eradan əvvələ də aiddir. Hər ikisi də bizim eradan, məsələn, olmuş hadisələrdən hər ikisi də bizim eradan əvvəldən olanda nə edirik uşaqlar? Çıxırıq. Məsəl üçün, bizim eradan əvvəl 10-cu il. 100 ilə 10 arasındakı nə qədər il keçdiyini bölmək, bilmək üçün çıxacaq. İnşallah hamısını başa düşərsiniz uşaqlar.